Universitet İş Dünyası Əməkdaşlığı Bakıda keçirilən beynəlxalq konfransda müzakirəyə çıxarılıb. Qafqaz Universitetində təşkil olunan konfransda ölkələrin inkişafında yüksək ixtisaslı kadrların yetişdirilməsi və onların biznes dünyasına keçidində ali məktəblərin rolundan danışılıb. Tələbələr, iş adamları və müxtəlif müəssisə rəhbərləri Universitet İş Dünyası Əməkdaşlığını müzakirə edib. Qafqaz Universitetində keçirilən beynəlxalq konfransda yerli və türkəli mütəxəssislər Universitet İş Dünyası Əməkdaşlığının səmərəli inkişaf metodları, eləcə də qarşıya çıxan problemlərin həlli istiqamətində fikir mübadiləsi aparıblar. Qafqaz Universitetinin rektoru Prof. Rəhmət Sanıç bildirib ki, universitet bu yanaşmanın əhəmiyyətini nəzərə alaraq texnopark fəaliyyətinə başlayıb. Azərbaycanda da bizim belki Qafqaz Üniversitesində bir nəbzə yapmaya çalıştığımız sanayi iş, üniversite işbirliğini, yani emektaşlığını burada daha yakından tanımış olacağız. Təsərrüfat prosesi şorta bir şəkildə baş verir. Məlumdur ki, onun nəticələri də qeyri-müəyyən. O cümlədən real sektorda, o cümlədən də pazarlarda. Bu baxımdan bugünkü universitet və iş dünyası mövzusunda Elmi konferansın mövzusu olduqca aktualdır. İki gün davam edəcək konferansda universitet və sənaye inkişafında qlobal inkişaflar, universitet və sənaye əməkdaşlığında təhsilin əhəmiyyəti kimi mövzularda təqdimatlar keçiriləcək.